Ə demə 9-cu testdə müəllimlər basdıdın təpə gözü öldürdüyü boyla bağlı misə doğru fikirlər deyir. Burada bir doğrudur. Ta ki hansı məqama qədər mürtəzənin şərtini verməsəydim, ora qədər yanlış olacaqdı. Amma mürtəzənin içərisin artıq bilirik ki, bir doğrudur. Ona görə birə götürürük. Təpə gözü görən Bayandırxan elçisi olur. Bu e, yanlışdır. Bunu görən Aruzun çobanı olur qonur qoca sarı çoban. Onun görə ikidə getdi. Bunu qoca ilə qapaqlı qozanı təbircə -tə yemək bişirmək üçün verəndə də qorxu duydu. Bəli, bu doğrudur. Amma bunu yanlışda vermişəm. Ona görə götürə bilmərik. Bizə doğrular deyir. Hələ ki bir doğrudur. İç oğuzda, dış oğuzda bəllidir adın söhbətini isə qapaqqanın yoldaşı deyir. Burada bu da yanlışdır. La ilaha illallah, Məhəmmədən rəsulullah təpə gözü yox. Bunu basat deyir. Burada cəmi birçə dənə doğru var. O da ə, birincidir. Sonra 10-cu sualda müəllimə səhvliyə yol vermişəm. Yəni sualda boşluq var. Çünki Amitlə Mərdin qalasının probiy xanı Qıpçaq qəliyə qa, Mərcəqan qanqusturan Alperəndə. Amma qızın e, qazanı qızın mərliklə alan Qarabudaqdır. Al məxmərlə ağ atı mavi qotazlıdır Qarabudaqə aiddir. Yəni yəqin ki sualı başqacür fikirləşmişəm. Amma bir variant yazmışam. Ona görə burda sualda boşluq var. Yəni ona görə baxmama dəyməz ə nəticə ağam qazan məsləhətdir. Yəni bu da bildirir ki, A pərən dilindən səsləndirilmir. Ona görə biz burada sualdır səhvlik var. İskəndərnamə poemasından Nuşəbə ilə bağlı səhv cavab. Bunu kitabdan yazı götürmüşəm. Bəli, bunu cavabını da səs demişdim ki, testdə də eşitmişdim, E variantıdır. Demək, burada 10-cu sualdır. Onu dedik, 11-i də dedim. 10-cu daqiqədə Qorqud dastanında düşmən obrazlarla bağlı düzgün cavab Şövhülə Məlimiyətinə yer verilibdi. Bəli. Demirəm də, yəni hansı yansı e, falan bu yəni ümumilikdə yer verilib bütün yəni boylar üçün. İmməmmə bir ortaq nəticə kimi, yəni bütün boylar üçün yox, yəni bir boy üçün deyə bilərik bunu. A doğrudur. Salur qazanda yer verilir. Buğacıq Məlik Qara Budağı məğlub edir. Bu yanlışdır. Yerəli səhv düşməlidir. Qara dükanın sağ yanına məğlub edən Qazanxandır. Bu da səhvdir. Dəli Dondazdır. Şökül Məlik Atan gələb tutmaq istəyir sözünü çapir deyir. Yəni Şökül Məlik nitki deyil. Burada yalnız A doğrudur. Niqumaş və Xacı Əmər üçün doğrudur. Hər ikisi İskəndərə dərs keçirdi. B doğrudur. E, deməli burada 12-dən sonra 14 gəlməliydi, 15 yazmışam. Nizamə Qəhrəmanın əsər boyu inkişaf ettirir, onu peyğəmbərlik səviyyəsinə yüksəldirdi ona görə. Cavab burada C. Ə sura 16. İskəndərə aid olan onu xarakterizə edən və onun dilində Əslində bu sualda bir boşluq var. Çünki 27 yaşdan çatınca peyğəmbər olur bilir bir doğrudur. 2 də doğrudur ki, dünyanı gəzərkən hər yanda şəhərlər bina eləyir. Yəni dilindən səslənilməsə də onun xarakterisə eləyir də ona aiddir. E bu taxta layiq arama baxdının hökmündən artıq bunun müşavə İskəndər haqqında deyir. Belə baxanda onu göstərir də. Yəni 3 də doğru olmalıdır burada. 4 dastanı söylərkən fikrim açıqdır. Bu yanlışdır bilir ki, bu nizami deyil. Sonra günəşi palçıqlı suvadı müşavət desə də İskəndər haqqında da 5-i də götürə bilər yəslində. Eləcə uzandı əllər süfrəyi, yəni bunu oxumağa dəyməz. Bilir ki, süfrənin yəni göstərişini göstərir, yəni təsvir eləyir. Sonra bununla bununla bərabər diqqət edincə sözlərim yerlidir, doğrudur məncə. Bəli, bunu artıq Skanderoz dilindən deyir. 8. Bu da nüshabiyə aiddir. Əslində burada olmalı idi 1, 2, 3, 5, 8. Amma belə cavab yoxdur. Ona görə bu sualın da variantlarında səhvlik var. 16 16-da doğru cavab D variantıdır. Nüşabi Əskəndərin peyğəmbərliyinə qəbul etmir. Doğrudur. Süfrədəki, yəni bu da süfrənin təsviridir. Nüşabi dilindən deyilmir. Ona görə burda cavab D variantıdır. Sonra Sona 17 gənclərə nəsihət şeirinə aiddir. Dostluq haqqında 6 bənddə danışılıb, doğrudur. Ən yüksək mərtəbə dostluqdur. Yanlışdır bu, ağıldır. Nəvəsinc etdiyin insanlar sənin deyir, səni əmöğlu hesab edər, özün sərfdir, nadan insanlardır. Özünün bələd sənətdə tək sahir, amma özünü nə ideallaşdırır, nə də meydan oxuyur. Ona görə də də yanlışdır. Pis adamlar əqrəb kimi, çor, ilan kimi çarı olar. Ona görə bu da yanlışdır. 18-də isə 60 tutam, mizəni nəzərdə tutmuşam. Burada cavab A-dır. 19 bu o, çox əla testdir. Deməli Yayxan Keçişovlunun oğlu olar. Biz onu sənə əvəz qoyarıq. Bunu bilirik ki, Salur qazan evini yağmalanması boyunda kim deyir? Çafir deyir. İndi biz baxmalıyıq ki, məs bu boya aid olanı seçməliyik. A çafir. Qazana yoldaşı qocalıbdı, oğul verməz. Bəli, bunu götürə bilərik. Çoban deyir. Qurulox xatın dilemə qarşısına qaldı. Bu da doğrudur, amma pulab əvvəldə baş verir. Ona görə götürmürük. Sən Sağol xanımana, atam sağ olsun, bir mənim kimi oğul tapılmazmı? Bu dolap əvvəldə də dilemma məsələsindədi. Ona görə götürmürük. Hələ ki 1-dir. Ağızlı aroz çalqılınca ağam qazan dedi. Bəli, çox adam üməmləmlə yanlış, ə, yəni diqqət etmirlər. Amma bu da nə zaman gəlir? Ona kömək məqsədilə gələndə gəlilərə bax həmin ə, yerdə arozla iştirak etmiş oğrunda ona görə 4-ü gö götürməliyik biz. 4 doğrudur. Burla xatın kafirin bayrağını qılınçlayır. Bu yanlışdır. Uzundustaq olduğu boydadır. Ə, qara ayğırın qılınclovnu vermənə icid. Yəni bunu da bilirik, deyən içimidir. Ayaq saxlə üzümə bax bax bel icid. Bunu e, deməli bu da uzundustağı olduğu boydandı. Ona görə biz də bunu bura aid eləyə bilmərik. Sonra Qasanxan Qala sürməliyə gedib evtişdirdi. Bəli, bu da uzundustağı olduğu boydandı. Deməli bunu da götürə bilmərik. Bizdə yalnız doğru cavab 1 və 4dür. Sonra 20 verilən parçalar kimin dilindəndir? Birincinin şabənində, ikinci İskəndərin, üç isə xoşbəklər ölkəsinin ağsaqqallarındandır. 21 oğul ocağım sahibsiz qoyma, rəhm elə bunu deyən kim idi? Aruz idi. Deməli, Aruzun bu fikrindən sonraçıları qeyd etməliyik təfəkküz qurtuldummu deyir. Yəni burada günbəz söhbətini salmışamsa, bəli bu doğrudur, 2 də doğrudur, üzük məsələsi 3 də doğrudur. Bu ardıcıllıqdan sonra amma bunların yer məsələsi var. 1 2 gəlməlidir üzük, sonra günbəz, sonra mağara. 2 1 3 4-ü də bəzi müəllimlər düz götürür. Bu da qəşəng testdə 4 ola bilməz. Çünki burada deyirəm ki, ala gözlü uşaqlarını yetim qoymusan şəklində olmalıdı. Yəni sən basada deyicə sən ala gözlü uşaqlarını qardaşımın yetim qoymusan. Yəni onun yoldaşına dul eləmisən. Amma mən yazmışam ki, ala gözlü uşaqları yetim qoymusan. Ona görə götürə bilmərik. 4 də getdi. Burada 2 1 3 22-də də uca dağlardan fırlandıq, yıxa bilmədim basat. Quduz aslana döndü, təpəkküs bunu deyən qazandı, doğrudur. İçində basat deyibdi, üçüncüünü Ərafat söhbətini yada saxlayın ki, qruz deyir. Ona görə götürmürük. Aslan adımı saxlayırdım sənin üçün. Bunu da deyən uruzdur. 5-də doğrudur. Bu da ki, biliriki, uruzun üstə olduğu boydandır oğlu gəlib burada. Yəni qıl örkənə boynuna taxıldığını görəndə həmin vaxtı yəni söyləyir ki, gedin bəs anava belə deyimmi? Burada deməli doğrudur 1 2 5 C variantı.